SSR-də Fransa günlərinin Bakıda keçirilməsi Respublikamızın mədəni həyatında əlamətlər hadisəyə çevrildi. Təntənəli yığıncağı Azərbaycan SSR Mədəniyyət Naziri Zakir Bağırov açdı. SSR Fransa Cəmiyyəti Azərbaycan Şöbəsinin sədri Profesör Cavadzadə Sovet Fransa əməkdaşlığı haqqında məruzə etdi. Fransa SSR Cəmiyyətinin vitse-prezidenti Disson Fransa SSR əlaqələrini yüksək qiymətləndirdi. Fransalı qonaqlar Odlar Yurdunun paytaxtı Bakının görməli yerləri ilə maraqla tanış oldular. Nizami adına kinoteatrda Fransa Kino Festivalinin təntənəli açılışı oldu. Azərbaycan SSR Nazirlər Soveti Dövlət Kinematografiya Komitəsinin sədri Məmməd Qurbanov yoldaş, Fransız kino xadimlərini tamaşaçılar adından salamladı. Azərbaycan SSR Mədəniyyət Nazirliyinin sərgi salonunda təşkil edilmiş Fransız sərgisi, dost ölkənin sənayesi, mədəniyyəti haqqında Azərbaycan tamaşaçılarında tam təsəvvür yaratdı.